Dostlar, bu videoda sizlere Ariston Class X modelinin istifadə qaydasını göstərəcəyim. Hal-hazırda işlək vəziyyətdədir. Sönülü vəziyyəti. Komimizi söndürdük. Alov da yoxa çıxdı. İndi komimizi işə salmaq istəyirik. Bir dəfə vurduğumuz vaxt işə düşür. Yay və qış rejimi bir düymədə cəmləşibdir. Bunu bir dəfə vurduğumuz zaman yay rejiminə ancaq isti su istifadə etmək olur. Bir dəfə də vurduğumuz zaman isə qış rejiminə düşür. Radiatoru istifadə etmək olur. Həm radiator, həm isti su. İsti suyun temperaturunu artırıb azaldılmaq üçün sol tərəfdəki düymələrə toxunuruq. Radiatorun temperaturunu artırıb azaltmaq üçün isə sağ tərəfdəki düymələrə toxunuruq. Komimiz işə düşdüyü vaxt ekranda olov işarəsi meydana gələcəkdir. Birazdan görəsiniz, alov işarəsi gəlir. Bu komimizin işə düşdüyünü bildirir bizə. Komimiz hal-hazırda komfort modundadır. Komfort modundan çıxartdığımız zaman, bir dəfə düyməyə vurduğumuz zaman komfort modundan çıxır. Komfort modunda ən çox fasilə müddəti biraz azalır, işləmə vaxtı isə daha çox artır. Avto rejimə qoyduğumuz zaman isə avto olaraq özü tənzimləyir. Biz avtodan da çıxardırıq, stabil olaraq öz qoyduğumuz temperatura əsasən işləməsini istəyirik. Komimizdə hər hansı bir qaz kəsintisi baş verdiyi zaman, xəta baş verdiyi zaman ilk olaraq usta çağırmadan özümüz reset düyməsini vurmalıyıq. Reset atdıqdan sonra əgər problem aradan qalxmırsa, yenidən ustaya müraciət etməliyik. Əgər komimizin suyun təzyiqi aşağıdırsa, ən altında manometr var və doldurma ventili var. Ventil vasitəsilə açdığımız zaman suyun təzyiqini artıracaq. Bu qədər. İzləmədə qalan, təşəkkürlər.